Salam hörmətli izləyicilərimiz. Sizə yeni məhsullarımızı tanıtmaq istəyirik. Ondan öncə sizə əsasən ünvanımızı qeyd edək. Tək ünvanımız var. Yalnız Xırdalanda yerləşir. Mehdi Hüseynzadə 308 ünvanında. Texnikumun yanında 50 metr məsafədədir. Hörmətli izləyicilər, bugün biz sizə Türkiyə istehsalı olan ABC orijinal məhsullarını təqdim etməyimiz istəyirik. ABC məhsullarına kampaniyamız var və bu məhsulları biz sizə bir-bir təqdim edəcək. Birinci ABC 400 qramlıq 400 qramlıq avtomat qara paltarlar üçün olan 400 qramlıq avtomat digəri. Bunların qiyməti hal-hazırda 1 manat 40 qəpikdir. Öncədən qeyd edeyim ki, məhsulların sayı məhduddur. Yəni məhsul bitənə qədər kampaniya davam edir. Daha sonra kampaniya bitdikdən sonra öz qiymətlərinə olacaq. Bundan sonra biz gəlirik bunun 1.5 kilogram olanı ABC-lərin. 1.5 kilogram avtomat. Və bunların qiyməti hal-hazırda 3 manat 60 qəpikdir. Bundan sonra biz sizə təqdim edirik 2.5 kilogram olanları. ABC, yenə avtomatdır. Bunların qiyməti hal-hazırda 5 manat 80 qəpikdir. 2 kilo yarımlar. Və bundan əlavə biz sizə daha böyük ölçü olan 3 kilogramlığı təqdim edirik. 3 kilogram və hal-hazırda bunun qiyməti 6 manat 50 qəpikdir. Bundan sonra biz sizə ABC tualet təmizləyən bu Domestos deyək 1 manat 90 qəpikdir hal-hazırda və bunun 2 rəngi var. Qeyd olunan kimi 2 rəngi var. Sonra biz sizə mebel təmizləyən bu 2 manat 50 qəpikdir. 2 manat 50 qəpikdir. 900 millidir çəkisi. Sonra biz sizə yumşaldıcı ABC qeyd olunduğu kimi bu arxasında göstərim. Yəni Türkiyə istehsalıdır. Orijinal məhsullardır. Bunun da qiyməti 2 manat 80 qəpikdir. Çəkisi 750 qramdır. Sonra tualet təmizləyici. Biz bunu da göstərim sizin üçün. Bunun da qiyməti 3 manat 50 qəpikdir. Kafel metlə təmizləyən. Bunun da qiyməti 1 manat 70 qəpikdir. 500 millidir. Gördüyünüz kimi. Ümumi göstərim sizə bu məhsulları. Yenə qeyd edirəm. Bunlar İran istehsalı deyil. ABC firmasının öz məhsullarıdır. Yəni Türkiyə istehsalı olanlardır. Çünki bunların Türkiyə İran istehsalı ABC-lərlə orijinal ABC-lərin qiymət fərqləri var. Onun üçün qeyd edirəm. Kampaniyadan yararlanmağı tövsiyə edirik.